Koronavirusuna bağlı statistika nəzər salaq. Ölkədə koronavirus infeksiyasına 547 yeni yoluxma faktı qeyd alınıb. 631 nəfər müalicə olunaraq sağalıb. Operativ qərargahdan verilən məlumata görə COVID-19 səbəbindən 9 nəfər vəfat edib. İndiyədək ölkədə ümumilikdə 620.049 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilib. Onlardan 604.537-si müalicə olunaraq sağalıb. 8.431 nəfər vəfat edib. Aktiv xəstə sayı 7.081 nəfərdir.